Bəli, bu bayram Azərbaycan xalqına xas olan bayram deyil. Bu ilin dəyişməsidir. Bu ilin dəyişməsidir. İkincisi də ki, şəhid anası əgər gecə sabaha kimi məzarlıqda oturursa, oğlunun başdaşının dibində oturub ağlayırsa, o ananın bayramı olur. Bayram deyil, o bayram deyil. Mən belə gəlir ki, o bayram deyil. O kif eləyənlərin bayramıdır. Şəhid anaların bayramları deyil. İkincisi də ki, bir belə səhərə kimi part-part atdılar ha. Onları heç bir evdə istehsal olunmamışdı. O hardasa tamojinlərdən keçib gəlirdi. Eləmi? Tamojinlərdən keçib gəlir. Ona heç bir ailə öz evində istehsal eləmirdi. Deməli, onları gətirib atmaqdan fikirləri bu idi ki, şəhid anaları məzarlıqda oturubdu. Analar oğlanların başdaşının dibində oturub səhər kimi ağlayır. Anaları atırlarmış da yəqin. Bəlkə də anaları məhv eləmək istəyirlərmiş. Elədilər də. Mən elə gəlir ki, bu gecə anaları məhv edir. Videonu bəyəndinizsə paylaşmağı və kanala abunə olmağı unutmayın.